vətəndaş kimi bizim problemlərimiz həll olunmursa, bu abasız işlərindən biz heç bir mənəvi qida ala bilmərik. Şikayətçi bildirir ki, Sumqayıtın icra başçısı Zakir Fərəcovdan narazıdır. O, Sumqayıtı abadlaşdırsa da onların problemləri ilə maraqlanmır. Vətəndaş əlavə edir ki, icra başçısı Karvan Ticarət Mərkəzində baş vermiş yanğından sonra dəymiş ziyanın aradan qaldırılmasında heç bir köməkliyi göstərməyib. Hətta problemin həll olunmasına mani olub. Sumqayıtın icra başçısı Zakir Fərəcov gələndən düzdür, bəzi abadlıq işləri görmüşdür. Onun gördüyü işlərlə, yəni önəmli işlərlə, abadlıq işləri ilə bərabər böyük problemlər də var. Böyük problemlər ondan ibarətdir ki, Zakir Fərəcov baxmayaraq ki, şəhərimizdə abadlıq, çiçəklənmə və tədbirlərin keçirilməsində böyük işlər görür, amma ancaq vətəndaş olaraq bir şəxsən mən ondan çox narazıyam. Niyə görə? Çünki Zakir Fərəcov 4 ildir Sumqayıt şəhərində icra başçısı təyin olunub. Bu günə qədər vətəndaşların qarşısına qalmamış, onların problemləri ilə maraqlanmamış. Bu gün bizim çəkdiyimiz əzab əziyyətlər 6 ildir ki, biz deməli bu Sumqayıtda Karvan Ticarət Mərkəzində baş vermiş yanğınla əlaqədar bizə dəymiş zərərin ödənilməsində yaxından iştirak etməmiş, hətta bu problem həll olunmasına belə deyək ki, nəinki kömək etməmiş, hətta maniyələr törətmişdir. Zakir Fərəcovun qəbulunda olmuşuq, səmimi qəbul eləsə də, göstəriş versə də bu günə qədər öz göstərişin yerinə yetirə bilməmişdir. Vətəndaşlar bildirir ki, 6 ildir prezidenti ünvanladıqları məktublar Vəfadar Bağırov tərəfindən kənara atılır. 6 ildir ki, zülmə məhkumuq. Bu zülmə susmayın. Deməli, məlumat üçün bildirmək istəyirəm ki, rəsmi xahiş şikayətlərimiz 6 ildir ki, Sumqayıtdan qoyulan sizə ünvanladığımız məktublar gedib çıxmamışdı. Dəfələrlə, yüzlərlə, əlimizdə faktlar, rəsmi müraciətlərimiz, məktublarımız, xahiş ərizələrimiz Vəfadar Bağırov tərəfindən kənara tullanılır. Şikayətçilər əlavə edib ki, prezident məmurlara səslənərək onların xalqa xidmət etməsini bildirib. Lakin Zakir Fərəcov buna əməl etmir. Onlar ölkə başçısı İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevaya səsləniblər. Bu haqda tədbir görülməsini xahiş ediblər. Mən buradan cənab prezident sizə və ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevə müraciət edirəm ki, vətəndaş kimi bizim problemlərimiz həll olunmursa, bu abadlıq işlərindən biz heç bir mənəvi qida ala bilmərik. Əsas odur ki, siz hər bir çıxışınızda deyirsiniz ki, icra başçıları və mən də başlıq olmaq şərtilə cənab prezident deyirsiniz, biz xalqa xidmət edirik, xalqa xidmət eləmək bizim borcumuzdur. Ancaq mən demək istəyirəm ki, bugün mən bildirmək istəyirəm ki, biz Sumqayıt sakini olaraq çox əziyyət çəkirik, yəni bu başçının qanunsuz hərəkətlərindən, qohum varlığından, yerli varlığından. Hamımızın bildiyimiz kimi Karvan Ticarət Mərkəzinin rəhbəri Kamil Əhədovun oğlu Akşin Əhədov, bizim şəhərin başçısı Zakir Fərəcovun qardaşı Nazim Fərəcovun qızı ilə evlidir. Onlar qudadılar, hamı bilir ki, onlar təkibli qohumdular. Mən cənab prezident, biz Sumqayıtda səfərinizi gözləyirdik sizinlə görüşməyə, çox istəyirdik ki, sizinlə görüşək və yaxından sizinlə təmasda olaq və necə ki, regionlarda insanlarla, vətəndaşlarla siz təmasda olursunuz, onların problemlərinin həll olunması üçün göstəriş verirsiniz. Biz də çox gözləyirdik ki, sizin bu səfər edəcəksiniz, biz də sizinlə görüşəcəyik.